Salamlar, gündən verici ilə qarşınızdayıq. Studiyamızın bugünkü qonağı Mətbuat Şurasının sədri Mavli, Beynəlxalq Avrasiya Mətbuat Fondunun sədri, eyni zamanda Prezident yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun müşahidə şurasının sədri Umud Rəhimoğludur. Umud mənim, xoş gəldik. Təşəkkür edirəm. Umud mənim, bilirsiniz ki, Cənab Prezident İlham Əliyev kütləvi informasiya vasitələrinə haqqında qanunda dəyişikliklər edilməsi ilə bağlı sərəncam imzaladı. Bəli. Ümumilikdə bu sərəncamı siz necə şərh edərdiniz? Əlbəttə, bütün ölkədə bugünlərsi baş atılan bütün addımlar Cənab Prezident tərəfindən ölkədə demokratikləşmənin, vətəndaş cəmiyyətinin inkişafına yönəlik addımlardır. Mən isə bilirəm ki, bu sərəncam da vətəndaş cəmiyyətinin inkişafına, mətbuatımızın inkişafına yönəlmiş bir sərəncamdır. Bildiyiniz kimi, Azərbaycan kütləvi informasiya vasitələri haqqında qanunda 44-cü maddədə maddə 2 hissədən ibarət idi. Bu sərəncamla maddəyə yeni bir hissə əlavə olunmuşdu. Ümumiyyətlə, 44-cü maddədə kütləvi informasiya vasitələrində gedən təhrifdir, yalandır, təhqirdir, böhtandır. Bu cür bu tipli məlumatlarla bağlı vətəndaşların istifadə edə biləcək hüquqlar hüquqların şərhi öz əksini tapıbdır. Yəni, vətəndaş deməli, onun haqqında getmiş vətəndaş, eləcə də hüquqi şəxs, onun haqqında baş vermiş hər hansı bir deyək ki, negativ bir informasiya, yalan məlumatla bağlı təksib etmək, hüquqi müstəvidə bu məsələləri həll etmək üçün deməli, öz səlahiyyətlərinə, öz hüquqlarına istifadə etmək hüquqına malikdir. Eləcə də deyək ki, ikinci orada həmin deməli maddənin ikinci hissəsində vətəndaşla bağlı baş vermiş hər hansı bir səhv məlumatın yaymış deyək ki, yayım mediyası, mətbuatı, print mətbuatı əgər öz fəaliyyətini dayandırmışsa, orada ikinci hissədə göstərilir ki, vətəndaşın hüququ vardır ki, digər mətbu orqanlarda öz hüququ, deyək ki, onunla bağlı getmiş məlumatların təksibinin verilməsinə nail olsun. Amma digər bir məsələ də var ki, bu qanunda bir boşluq da var ki, ümumiyyətlə, bu cür mübahisələr yarandığı bir vaxtda hər hansı bir, deyək ki, hüquq müstəvisində məsələ araşdırılarkən bəzən kütləvi informasiya vasitələri sui-istifadə edib, deyək ki, yenidən əlavə qərəzli materiallar yaymaqla hüquq mühafizə orqanlarına, bu istiqamətdə araşdırma aparan qurumlara təzyiq vasitəsi kimi istifadə edirdilər. Və burada əlavə olunan bu maddə də düşünürəm ki, deməli, bu araşdırma aparan qurumlara səlahiyyət verir ki, bu cür məqamlarda deməli, təksib verilməsinə, bu cür qərəzli materialların yayılmasının dayandırılmasına nail olmağa imkan versin. Hesab edirəm ki, bu maddənin əlavə olunması ilə doğrudan da həqiqətən də bizim burada əslində qalanda bu məsələ illərlə baş verən, deyək ki, təcrübədən qaynaqlanan bir məsələ idi və mən hesab edirəm ki, bu məsələ də öz bu sərəncamla öz həllini tapmışdır. Mediada, ümumiyyətlə bildiyiniz kimi, Azərbaycan mediası üçün kifayət qədər ölkəmizdə
Azərbaycan kütlə informasiya vasitələri haqqında qanunda kifayət qədər, yəni çox liberal bir qanundur və bu qanundan hər cəhətdən jurnalistlərimizin, media mənsublarımızın yararlanmaq, istifadə eləmə imkanları vardır və eləcə də biz yəni bu qanundan yetərincə faydalanırıq. Bu orqanlar ümumiyyətlə yanlışlara yol verməmək üçün, sonradan peşman olub, belə deyək, təqzib verməmək üçün işlərini hansı müstəvidə qurmalıdırlar? Buna bağlı sizin tövsiyələriniz nə olardı? Əlbəttə, bütün bu məsələlər peşəkarlığla bağlıdır, məsələdir. Yəni, özlüyündə jurnalistikanın nə olduğunu, öz peşəsini sevə-sevə yələnmiş birisi heç zaman nə qanun pozuntusuna yol verir, nə deyək ki, etik qaydaların pozulmasına rəvac verir. Ümumiyyətlə, jurnalistikanın o müəyyən qaydaları var ki, onlardan çıxış eləyir, həmişə də həm öz nüfuzunu qoruyur, həm də jurnalistikamızın nüfuzunu qoruyur. Çox təəssüf ki, bugün jurnalistikamızın nüfuzunu aşağılayan bir sıra deyək ki, mətbu orqanlar hələ də mövcuddur. Yəni, bu da ondan irəli gəlir ki, bizim qanunlarımız humanist qanunlardır, liberal qanunlardır. Hər kəs deyək ki, istədiyi vaxt müraciət edib, istədiyi bir mətbu orqanı qeydiyyatdan keçirə bilər və fəaliyyətə başlaya bilər. Əlbəttə, mən tərəfdarıyam ki, bu qurumlar hər hansı bir deyək ki, qanunlarla tənzimlənsin. Bəlkə də məhdudlaşdırıcı qanunlar yox. Bəlkə də bu məsələləri biz peşəkarlığın artırılması ilə daha çox nail olmalıyıq. Bəlkə də biz daha çox maarifləndirməni aparmaqla nail olmalıyıq. Cəmiyyətimizin, insanlarımızın özünü biz maarifləndirməklə mən hesab edirəm ki, biz müəyyən deyək ki, irəliləyişlərə, uğurlara nail ola bilərik. Amma sizin dediyiniz məqam əslində qalanda bilavəsitə peşəkarlığla bağlı məsələdir. Müəllim, istədiyiniz olaraq məsələyə toxunaq. Azərbaycanda söz və mətbuat azadlığının, kütlərin ümumiyyətlə müstəqilin təmin edilməsi baxımından bəzi hallarda olur ki, kütləvi informasiya vasitələri buna sui-istifadə edirlər. Siz mətbuat şurası olaraq bunun qarşısını almaq üçün hansı tədbirləri görürsünüz? Ümumiyyətlə, hansı yöndə müzakirələr aparılıb? Əlbəttə, Azərbaycan mətbuat şurasında kifayət qədər məsələyə yönəlik tədbirləri olur. Azərbaycan Mətbuat Şurasının da bir sıra komissiyalar fəaliyyət göstərir. Şikayətlər üzrə komissiyadır, reketçilik üzrə komissiyadır, dil üzrə komissiyadır, rəsmi qurumlarla iş üzrə komissiyadır, regionlarla bağlı komissiyadır. Yəni, bu kimi bir çox bizim komissiyalarımız fəaliyyət göstərir ki, biz dediyiniz, qeyd etdiyiniz problemlərlə bağlı da bu komissiyalarda biz müzakirələr aparırıq. Eləcə də Azərbaycan Mətbuat Şurası idarə heyətinin, yəni böyük tərkibdə yığıncaqlarında biz bu məsələləri müzakirə edirik. Əlbəttə, bugün baş verən olayların, bugün baş verən deyək ki, qanun pozuntularının böyük əksəriyyəti bizim qanunlarımızın nisbətən liberal olması ilə bağlıdır. Azərbaycan Mətbuat Şurası da onun tərəfdarıdır ki, bizim qanunlarımız liberal olsun. Jurnalistlərimizə yönəlik qanunlar, şəxslər sərtləşdirilməsin. Yəni, o yüzden də bugün bildiyiniz kimi daha çox sosial media büyüyün, daha çox önəm daşımağa başlayıb. İnsanların böyük bir hissəsi sosial gününün çox hissəsini deyək ki, print mediyadan daha çox deyək ki, sosial mediyada araşdırmalar sərf eləyir. Özünün yaratdığı deyək ki, diqqətini çəkən şəbəkələrdən, çevrəsində olan şəbəkələrdən məlumatlar almağa çalışır və paylaşmağa çalışır öz məlumatlarını. Və bu da bəzən görürsən ki, peşəkarlığın olmaması üzündən,
Bu da bəzən deyək ki, jurnalistikanın məsuliyyətini dərk etmək üzündən. Ümumiyyətlə, bir çox insanlar jurnalistikanın mahiyyətini, önəmini biraz fərqli cür başa düşürlər. Bəziləri elə bilirlər ki, əlində qələm olması ona babam mənə kör deyib, gələn gedənə vur deyib səlahiyyətini verir. Yox, jurnalistika cəmiyyətimizin inkişafına dəstək verən, insanları yaxınlaşdıran, insanları barışdıran, jurnalistika təpədən dırna xeyirxalqlığa xidmət edən, alətə çevrilməyən bir, deyək ki, cəmiyyətimizin əsas tərkib hissələrindən biridir. Cənab Prezidentlə biz 21 iyul mətbuatımızın 140 illiyində görüşərkən Cənab Prezident də mətbuatımıza çox böyük önəm verdi və mətbuatın həm də məsuliyyətini göz önünə çəkdi və qeyd etdi ki, Cənab Prezident həm də mətbuatın bugünkü gündə, yəni ön sırada, hakimiyyətin ön sırasında, nəinki 4-cü hakimiyyət ən qarşıda, öndə dayandığını vurguladı və özünün məsuliyyətinin fərqində olmağını çağırış etdi. Mən əlbəttə bu yüzdən də mən bu məsələyə bir vətəndaş olaraq, bir media mənsubu olaraq, yox bir vətəndaş olaraq mən özüm də yüksək dəyər verirəm, qiymətləndirirəm və hesab edirəm ki, mətbuatımız bugün Azərbaycanımızın böyük problemlərinin, ümumdə problemlərinin həllində öndə olmalıdır. Vuruşan, döyüşən bir media olmalıdır. Yəni, çox üzr istəyirəm ifadəyə görə, ayağa dolaşan bir media olmalı deyil. Yəni, Azərbaycanı irəli aparan, ölkəmizi böyük savaşlarda qələbəsinə işıq tutan bir media olmalıdır. Mən əlbəttə çox istərdim ki, biz lazım olan məqamda, lazım olan zamanda, biz lazım olan yerdə də öz yerimizdə olaq. Bilirsiniz ki, Azərbaycan növbəti dəfə böyük bir seçki prosesini başa çatdırdı. Ümumiyyətlə, media bu prosesdən necə çıxdı? Deyə bilərik mi, mediamız yetərincə işlərini, beynəlxalq olsun, müstəvidə olsun, daxili müstəvidə, yəni yetərincə işini peşəkar çatsan görə bildi? Bunu deyə bilərik mi? Bildiyiniz kimi, Azərbaycan Mətbuat Şurasının sədri bizim çox hörmətli Əflatun Amaşov bu il digər bir sıra media mənsublarımızla yanaşı, bu il o da deməli bu parlament seçkilərinə qatılmışdı və çox şükür ki, bu kampaniyadan, yəni demək olar ki, rəsmi nəticələr açıqlanmasa da, yəni daha doğrusu açıqlanıbdır belə və amma deyək ki, bu qərarı, Mərkəzi Seçki Komissiyasının qərarı mənim bildiyim qədər mətbuatda çap olunmayıbdır, yəni olunubdur yoxsa? Mətbuatda çap olunmayıbdır, ancaq hələ ki... Qərarı olmalıdır, mən elə gəlir ki, Mərkəzi Seçki Komissiyasının qərarı olmalıdır, amma ilkin qərar olaraq Əflatun müəllim bu prosesdə iştirak edirdi və qaliblərdən biridir və bizi də Milli Məclisdə təmsil edəcək. O yüzdən də Azərbaycan Mətbuat Şurasındakı bu son bir aylıq proseslərin idarə olunması mənə əvvəli olunmuşdu və biz əvvəlki seçki proseslərində olduğu kimi də Azərbaycan Mətbuat Şurası olaraq biz bu prosesdə çox yaxından iştirak elədik və Azərbaycan Mətbuat Şurasının rəhbərliyi, idarə heyətinin üzvləri və Azərbaycan Mətbuat Şurasının bağlı olan qurumların deməli, regiondakı nümayəndələri bu prosesdə fəal şəkildə iştirak elədilər və seçkinin monitoringini, mətbuatla bağlı deyək ki, monitoringini həyata keçirdilər və seçki günü Azərbaycan Mətbuat Şurasında qaynar xətt fəaliyyət göstərirdi. Biz mən özüm idarə heyətinin bir sıra üzvləri ilə
Azərbaycanın bir sıra seçki məntəqələrində, yəni Bakı şəhərində keçirilən bir sıra Xətai rayonunda, Səbail'de, Nəsimi'de, Binəqədi rayonunda keçirilən seçkilərdə yaxından iştirak elədik. Yəni bu prosesdə deməli idarə heyəti üzvlərindən Vüqar Rəhimzadə, Azər Həsrət, Aydın Quliyev, Şamil Vəliyev, Nəsir Əhmədli, Yadigər Məmmədli və Aydın Quliyev Bakı Xəbər qəzetinin baş redaktoru və digər idarə heyəti üzvləri olaraq biz deməli bir sıra müxtəlif yerlərdə, Sumqayıtda, rayonlarda, digər rayon, ətraf rayonlarda deməli monitoring apardıq və demək olar ki 125 dairənin mütləq əksəriyyətində bizim monitoringimiz həyata keçirildi. Deyə bilərəm ki istər yerli media qurumları üçün, istərsə də beynəlxalq media qurumları üçün demək olar ki, bütün dairələrdə kifayət qədər şərait yaradılmışdı və seçkidə hər bir seçkiyə qatılan hər bir jurnalist, istər yerli jurnalist olsun, istəyir beynəlxalq medianın təmsilçisi olsun, şəffaf şəkildə izləyə bildilər. Mən özüm beynəlxalq media konsorsiumunun rəhbəri Pakistanlı jurnalist Malik Əyyubla deməli bir sıra məntəqələrdə, dairələrdə olmaqla yanaşı, eyni zamanda Mərkəz Seçki Komissiyasında olduq və Mərkəz Seçki Komissiyasında da komissiyanın rəhbərliyi ilə görüşdük, bir sıra rəhbərliyi ilə görüşdük, eyni zamanda medianın, media üçün yaradılmış şəraitin öz gözümüzlə şahidi olduq. Hesab edirəm ki, ölkəmizin tərcüməyalında, müstəqil Azərbaycanımızın tərcüməyalında xalqımız gözəl bir, əlamətdar bir hadisə baş verdi və biz hamımız bu hadisənin şahidi olduq. O yüzden o cümlədən də bizim Azərbaycanın mediası, yəni bu prosesdə mən hesab edirəm, yaxından iştirak elədi və mediada, media üzərinə düşən deməli missiyanı da yetərincə yerinə yetirdi. Mən təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Sağolunuz, Əvvəldən danışı minnətdarım. Çox sağ olun. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Azərbaycan Mətbuat Şurasının sədr müavini, Beynəlxalq Avrasiya Mətbuat Fondunun sədri, eyni zamanda Prezident yanında kütləvi informasiya vasitələrinə Dövlət Fondunun Müşahidə Şurasının sədri Umud Rəhimoğlu idi. Sağ olun, salamat qalın.